karşı doğmaz da artık. Hep büyük doğmaz bir yer binası. Bu da onun vurduğu gol bir daha. Bizə təqdim olundu. Erkən gol oldu Azal Arenada. 3-cü dəqiqədə hesab açıldı. Fərdi ustalığı sayəsində Amerikalı futbolçu komandasının hesabda önə çıxdı futbolçu görüntüdə. Bu isə Yuri Siomindir. Valentic, Nikola Valentic'in uzun ötürməsi, diagonal ötürməsi sol tərəfə. Lorenzo Ebesilio. Ebesilio cərimə meydançası qarşısına ötürür topu. Başla zərbə və gol! 1-1. Qarşılıqlı qollar var Azal Arenada. 1-1 Cahangir Həsənzadə nə qədər çalışsa da bu topun qarşısını ala bilmədi. Və azsaylı Qəbələ azarkeşləri bu dəfə sevinirlər. Lorenzo Ebesilio'nun məhsuldar ötürməsi və Victor Mendy'nin vurduğu gol. Bir daha izləyirik. Cahangir Həsənzadə topa toxundu, amma bu kifayət etmədi. Bu qola mani olmadı və qarşılıqlı qollar var Azal Arenada. 1-1 hesab. Oyun qollarla və sağ tərəfdə Valentic var. Zamaciyevin qapı qarşısına ötürməsi. Başla zərbə! Dodo az qala ikinci qolu vuracaqdı Azalın qapısına. Çox təhlükəli ək hücum idi və 15-ci dəqiqədə qonaqlar yenə başla qol vura bilərdilər. Təbii ki, bu ikinci belə epizoddur ki, müdafiəçilər başla zərbəyə imkan verirlər. Yenə top itkisi və yenə Qəbələnin təhlükəli hücumu. Qapıya zərbə ola bilmir. Top itirildi. Dodo. Fit səslənməyib. Görüş davam edir. Ailton. Victor Mendy topu qazanır. İndi Qəbələ ikinci qolu vura bilər. Mendy! Əla fürsəti qaçırdı Victor Mendy. Özü fərqlənmək istədi. Dubl etmək istədi amma halbuki Nizami Hacıyev cərimə meydançasına daxil olmuşdu. Və top əgər Nizamiyə ötürülsəydi Hacıyev yəqin ki fürsəti qaçırmazdı. Ötürməsindən sonra Victor Mendy fərqlənmişdi. Başla zərbə və ikinci gol! İkinci gol yenə də Victor Mendy. Amma bu gol qeydə alınmır hörmətli tamaşaçılar. Heç 2 saniyə çəkmədi qol sevinci Qəbələ komandasında. Əliyar Ağayev məhz köməkçisinin qərarından sonra bu qolu qeydə almadı. Bayraq havada idi. Bir də baxırıq. Cərimə zərbəsi yerinə yetirildi. Və fikir verdi sizə, Victor Mendy topa toxunan kimi bayraq qalxdı. Hesabı isə davam edir. Victor Mendy topladı. Mendy'nin ötürməsi. Subotic topu əla saxlayır. Subotic və gol! Qəbələ ikinci qolu vurur. Daniel Subotic'dən gözəl oyun və həqiqətən də çox əla qol. Yenə sol tərəfdən qapı qarşısına ötürülən top. Bu dəfə Subotic fərqlənir. Bir dəqiqə bundan əvvəl Qəbələ qolu vursa da bu hesaba alınmadı, amma ruhdan düşmədi. Subotic ki verin sinəsi ilə topu saxlayır və yenə də təbii ki Azalın müdafiə xəttini qınamaq lazımdır. Çox əgər hücumçu rahat şəkildə topu sinəsi ilə cərimə meydançasında. Evin yaxşı oynayır. Famenka. Famenka zərbə indirə bilər. Ötürür topu sağ tərəfə. İbrahimov. Qapı qarşısına ötürmə. Və qapçı. Neyi vura bilmədi bu vəziyyətdə? Viktor Bekoy. Bu isə bir qədər əvvəlki epizodun təkrarı hörmətli tamaşaçılar. Fikir verin. Topu düz Diego Costa'nın üstünə vurdu. Hətta mən buna zərbə də deməzdim. Ötürdü. İbekoy topu. Ruslandan cərimə meydançasına ötürmə. Famenka topu qapıya istiqamətləsə də, yönəltsə də daha bir qeyri dəqiq zərbə Famenka tərəfindən. Topu saxlamadan birbaşa qapıya vurdu Famenka. Amma etiraf edək ki, Braziliyanı görürük. Lorenzo Ebesilio Həsənzadə əla oynayır. Gücdən zərbə olacaq. Əla yerinə yetirir cərimə zərbəsini Ebesilio, amma Cahangir Həsənzadə də eyni gözəlliklə qola imkan vermir. Buyurun, baxın, qüvvətli zərbə, 9-luğa ünvanlanan top. Bu isə bir qədər əvvəlki cərimə zərbəsi, Ebesilio'nun zərbəsi Həsənzadə əla oynayır.
Vagif Sadıkov düşünceli görünür. Komandasının kapısı karşısında. Artırılan birinci dakikaya yakınlaşmak üzere de Hacıyev'in ötürmesi. Vladimir Levin, Levin, Levin! Hasanzade inanılmaz oynuyor. Bir dakika ərzində 2 real gol vəziyyətindən xilas etdi komandasını. Cangir Hasanzade. Bir də baxaq. Levin bu dəfə qola yaxın oldu. Kapitanın zərbəsini dəf edir. Kapitanın zərbəsini kapitan dəf edir. Çox maraqlı vəziyyət. Və Hasanzade bu vəziyyətdə Samuel Barla'ya 19-cu dəqiqədə sarı vərəqi göstərmişdi Azalın futbolçusu. Yeri gəlmişən Samuel Barla artıq oyunda yox. Hesabı bərabərləşdirməyə çalışacaq. Daha sonra isə nələr ola bilər? Bunu həmin vaxta qədər oyunun gedişindən biləcəyik. Və maraqlıdır, maraqlıdır Amit Quluzadə. Sadəcə azlıqda qalacaq qonaqlar və bəli. 50-ci dəqiqə Qəbələ meydanda azlıqda qalır. Amit Quluzadəni bağışlamadı Əliyar Ağayev. Epizodun təkrarına baxırıq. İqbek Koyaya qarşı qaydanı pozdu 50-ci dəqiqədə. Bu görüşdəki 4-cü sarı vərəq idi. Və ilk qırmızı vərəqə. Bundan sonra Yurisiominin komandasında vəziyyət çox çətin olacaq. Çünki hesabı qoruyub saxta dərzində yəqin ki, böyük qüvvə ilə müdafiəyə çəkiləcək. Diego Costa topu tutur. Yeri gəlmişən qeyd edək ki, Əliyar Ağayevin bu Topaz Premier Ligasının yeni mövsümdə 5-ci oyunda göstərdiyi 2-ci qırmızı vərəqədir. Tağzadə ötürmə, başla zərbə Diego Costa. Nermanov hücumun qarşısını ala bildi. İndi isə Azalın hücumu. John Olremi. Diego Costa topu tutur. Hesabı açan John Olremi. Qüvvətli zərbə indirsə də qapçı düzgün mövqe seçmişdi. Arsenevic. Arsenevicin zərbəsi. Diego Costa əl oynuyor. İki gözəl hərəkət. Gözəl zərbə və gözəl qurtarış. Arsenevic ötən turda Qarabağlı oyunda qələbə qolunu vurmuşdu. Bu dəfə də qola yaxın olur. 9-luqdan çıxardı topu Cemi var. Zərbəni kim indirəcək? John Olremi. Onun zərbəsi. Costa. Bu dəfə də yaxşı oynayır. Bu isə Bogdanovic'in və John Olremi'nin demək olar ki, ev tapşırığı. Qapıya zərbəni isə Amerikalı futbol. 87-ci dəqiqə. İbrahimovun ötürməsi. John Olremi. İbrahimov. Zərbə vurmaq lazımdır. Arsenevic, Bogdanovic. Qapçı da tərpənməmişdi bu vəziyyətdə yerindən. Top toru üstdən silkələdi. Bogdanovic qola çox yaxın oldu. 87-ci dəqiqədə. Çox gözəl hücum. Meydan sahibləri tərəfindən fikir verin. Diego Costa yerindən belə tərpənə bilməmişdi. Görüşdə son 4 dəqiqə. Afolabi, Afolabi! Cahangir Hasanzadə. Qayda pozulmayıb. İqbek Koyi, Diego Costa. Koyi qola çox yaxın idi. Bir də baxırıq. Bu vəziyyətdə İqbek Koyi dirsəyi ilə, bəli, dirsəyi ilə toxunmuşdu rəqibin komandası və Azala çatacaq. Beləliklə Əliyar Ağayevin final fiti səsləndi. Qəbələ çətin Azal səfərindən evə 3 xalla qayıdacaq və qolları bir daha görəcəksiniz, hörmətli tamaşaçılar. Erkən qollar olmuşdu bu görüşdə 3-cü dəqiqədə. Meydan sahibləri hesab açmışdılar. John Olremi fərqlənmişdi. Amma Qəbələnin əzimkarlığı bu görüşdə Yurisiominin komandasına üzr istəyirik. Reportajımızı yavaş-yavaş yekunlaşdıraq. Bu vaxt ərzində sizinlə söhbətmən İsmail Abdullayev idim.